İngilis Birləşmiş Krallıq dilini öyrənirik. Dərs mövzusu: mətbəxdə saxlama. A food storage container. Qida qabı. A lunchbox. Nahar qutusu. A food storage bag. Qida paketi. A freezer bag. Dondurucu paketi. Cling film. Qida plyonkası. Aluminium foil. Alüminyum folqa. A pantry. Kiler. A kitchen cupboard. Mətbəx şkafı. A kitchen drawer. Mətbəx siyirməsi. A kitchen shelf. Mətbəx rəfi. A spice rack. Ədviyyat rəfi. A bag clip. Paket klipsi. Washing up liquid. Qab yuma mayesi. Dishwasher detergent. Qab yuyan maşın üçün yuyucu. A dishwasher. Qab yuyan maşın. A washing up sponge. Qab süngəri. A washing up brush. Qab fırçası. A scrubbing brush. Sürtmə fırçası. A scouring pad. Sürtmə süngəri. A dish rack. Qab quruducu. A kitchen sink. Mətbəx çanağı. A sink strainer. Çanaq süzgəci. Kitchen roll. Kağız dəsmal. A cleaning cloth. Təmizləmə bezi. Cleaning wipes. Təmizləmə salfetləri. Cleaning spray. Təmizləmə spreyi. A spray bottle. Sprey şüşəsi. Rubber gloves. Rezin əlcəklər. A rubbish bin. Zibil qabı. A bin bag. Zibil torbası. A recycling bin. Təkrar emal qutusu. A compost bin. Kompost qutusu. A broom. Süpürgə.
A dustpan. Həkəndaz. A floor cloth. Döşəmə bezi. A floor cloth. A washing up brush. A kitchen shelf. Bu sözləri həmişəlik yadda saxlamaq istəyirsiniz. Flashcharts.com saytına daxil olun və bu və digər minlərlə dəsti tamamilə pulsuz məşq edin. Keçid təsvirdədir.